Mektepte qarış öyrkədir. Görürüm, səni adını bir gün görəm. Yaşlı adamdır da. Hələ qapıya mı çıxırlar? Yaşlı adamdır, şey eləmir. Heç qoymadı canısından sorcu deyim. O, sizlə görünəcək. Hansı mektəbdir? Sarayda. Neçə növrə? 19 yoxdur, ayam. Bu qədər çıxırmış. Bizdə İlqar müəllim. Biri var, Qətibə xanım, o balaca uşaqlarındır, o qüsurlulardır onlar. Bizdə İlqar müəllim. Bizdə deyim, haradadır? Qəbirsanlığa çəkən kimi yolun böyründə yoxdur mu qırmızı şifrli məktəb? Bax, o məktəb bizim məktəb. Məlləbəki orada valim... Şeydir, müəllim deyil ki, direktor deyil ki, gelmiş. Direktor demir, biz qüsurluyuq. Mən orada qalırım. Valideynim yoxdur. Həm də dövlət baxır bizə. Bizim də bu məktəblimiz xəstədir. Böyle güzel. Böyük sumbanın şükür olsun ama Hacı Nuran verib bizə. Hacı Nuran tanıyırsınız. Müəyyən sumbamız qalır. Bizler de direktorumuzdan icazə almışıq. Mən bura gəlirəm. O birisi binayı məşğələyə. Ama kursuz öyledir müəllimə. Acı müəllimə riyaziyyətdə. Məşğələmizə qədər qapı qapı Allah yolunda məktəblimizə iyanə kimi topluyor. Yardım için. O sen de o uşağa göre şey iyanə topluyorsan yoksa... Biz kimi? Deyirsən demişim. Vəsaitləri, paltar, paltar. Yox, paltarı dövlət verir bizə, indi qapıdan da verəndə, məsələn, getirirəm, məsələn, mənə paltar verirlər, qapıdan oğlunu, ya, gedən, giyinirəm. Amma siz bayaq dediniz, dövlət, onu mən deyirdim ki, bizə qanunu illik gəlməlidir paltar, bir ildən bir gəlir də bizə maşın. Hələ oluram, gedir ikinci ilin ortasında gəlir, bir-birimizin uzaq paltarların gəlir, gördüyünüz zaman. Keç bunu. Bizim məktəbdə olmuşuz, bizə gəlir. Mən olmuşum. Qətibənim. Amma bizə bu qurbanlıqda gəlmişlər, qurban niqə də gətirmişlər, əhətmə. Amma ki, biz siz nə gördük? 7-8 dənə qoyun gəlmişdi, gün ortaya yemək bişirdi, quyruğu yoxdur qoyunun. Suyun içində çartıqda qoyunun quyruqlarını gördük.